Rusiyanın aprelin sonlarında sınaqdan keçirdiyi nüvə raketi Sarmat. Qısa arayır. Rəsmi adı RS-28 Sarmat. NATO-nun təsnifatında SSX-29 və ya SSX-30 adlandırılır. Qərb jargonunda Satan 2 kimi tanınır. Qitələr arası ballistik raketdir. Я поздравляю вас с успешным пуском межконтинентальной баллистической ракеты Сармат. Путин сынақтан соң дүшмәнләрне бу ракетле тәһдид итеп. Укреплять боевой потенциал наших вооружённых сил. Raket Rusiyaya xarici təhlükədələrindən etibarlı müdafiə verəcək və aqressiv ritorikada ölkəmizi hədələyənləri düşünməyə vadar eləyəcək. Риторики пытаются угрожать нашей стране. Sarmatın sınağı qərb hərbi analitiklərinin açıq şəkildə Rusiya silahlı qüvvələrinin Ukraynada zəif təlim keçməsini və pis təchiz olunmasını tənqid etdiyi vaxta təsadüf edir. Bəs Sarmatın nə kimi xüsusiyyətləri var? Sınaqdan sonra ABŞ Kongresinin Tədqiqat Mərkəzinin raketlə bağlı yaydığı məlumatında deyilir. Sarmat yeni ağır qitələr arası ballistik raketdir və Rusiya hər raketə 10 və daha çox nüvə başlığı yerləşdirməyi planlaşdırır. Rəsmi məlumata görə, raket aprelin 20-sində ölkənin şimal-qərbindəki Plesetsk bazasından atılıb və uzaq şərqdə Kamçatka yaxınlığındakı şəhərdə hədəfi vurub. 6000 km məsafəyə atılan raket sınağının uğurla keçdiyi məruzə olunub. Bu, təxminən Bakıdan təyyarə ilə Taylanda qədər olan məsafədir. İlk dəfə bu raketin görüntüləri 2018-ci ildə təqdim edilib. Bu yayımdan sonra Azadlıq Radiosunun Rusiya xidməti üzə çıxarmışdı ki, yeni kimi təqdim olunan görüntülərdə 2007-ci ilə aid kompüter qrafikasından istifadə olunub. Pentagondansa bildirilib ki, Rusiya sınaqdan əvvəl Vaşinqtonu lazımi şəkildə xəbərdar edib və sınaqların ABŞ üçün təhdid olmadığını, bunun Rusiyanın sınaq rutini olduğunu bildirib. Bu arada martın 23-də ABŞ özünün Patriot tipli yer-hava raketlərini Polşaya göndərib. Reuters yazır ki, bu raketlər Ukrayna ilə Polşa sərhəddinin 100 kilometrliyində yerləşdirilib. Patriot ballistik raketləri qabaqcıl təyyarələrə qarşı hava hücumundan müdafiə sistemidir.